Bugün dünyada Azerbaycan ordusu güçlü ordular sırasındadır. Ordu kuruculuğu esas vazifemizdir. Duyuram ki, mən bu əsgərlərə qulluq eləyirəm. Çox qürur duyuram. Qış mövsümündə, məsələn, xəmir körəklərimizi, yaz mövsümündə, məsələn, badımcan, biber, pomidor, bütün mövsüm yeməklərdən pişiririk. Milli xörəklərimiz plovdur, dolmadır, kiftədir, həmişə olur bizdə. Ardıcılıqla olur da, hər gün yemək olmur. Amma plovdur, dolmadır, kiftədir, kafe bunlar həmişə olur. Bu şəraiti bizə yaratdıqlarına görə çox minnətdaram. Beş ildir burada hərbi hissədə mülki işçi olaraq işləyirik. Bura bizim fardır, çürək dindənin otağıdır. Salı orada şişir və soğuya salıyor. Orada çürək pişir və bu vəziyyətdə çıxır orada. Hərbi hissəyə daxil olan bütün hərbi qulluqçular tibbi müayinədən səhər axşam tibbi müayinə aparılır, hərarətləri ölçülür. Məzuniyyət ezamiyyətdən qayıdan hərbi qulluqçular tibbi müayinə olaraq 14 gün nəzarət karantin rejimində saxlanılır. Hər gün demək olar ki, bütün yerlərdə dezinfeksiya tədbirləri aparılır. Yəni bu işlər ardıcıl aparıldığı üçün hal-hazırda demək olar ki, şəxsi heyətin sağlamlığı ilə bağlı ciddi bir problem yoxdur. Lazım olan bütün tədbirlər görülür. Təminatla bağlı heç bir problemimiz yoxdur. Bütün dərman vasitələri, qoruyucu vasitələr bütün şəxsiyyət təmin olunmuşdur. Artıq səviyyədə hər bir şey təminatımız yüksək səviyyədədir. Tibb xidməti demək olar ki, bütün işin rütbəsinə layiqincə gücləndirilmiş iş rejimində gəlir. Bütün dərman vasitələrimiz kifayət qədər vardır. Qoruyucu vasitələr vardır. Spirt, 95%-li spirt, qoruyucu maska bütün şəxsiyyət təmin olunmuşdur. Ordu quruculuğu bizim üçün ən başlıca prioritet məsələdir. Bu da təbiidir. Çünki biz müharibə şəraitində yaşayırıq. Müharibə hələ bitməyib. Müharibənin birinci mərhələsi başa çatıb. Və bizim əsas vəzifəmiz ölkəmizin ərazi bütövlüyünü bərpa etməkdir.
Müddətdən artıq əsgər Müzəffərli. Həqiqi hərbi xidməti başa vurduqdan sonra müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi qalmağa qərar verdim. Biz elə bir güclü ordu yaratmışıq ki, düşmən bilməlidir ki, düşmənin bir dənə də olsun hərbi ya da ki strateji obyekti olmasın ki, Azərbaycan ordusu onu məhv edə bilməz. Azərbaycan silahlı qüvvələrinin bütün şəxsi heyətinə yeni uğurlar, yeni nailiyyətlər arzulayıram. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan!